Dubai banklarından pul götürüb aradan çıxmaq. Son zamanlarda Azərbaycanlılar ki var, gəlirlər Dubaya. Bu dırnaq arası biznes sahibləri, biznesmenlər Dubai banklarından pul götürüb aradan çıxmaq istəyirlər. Və bu da bizim burada yaşayan Azərbaycanlılar üçün çox böyük problemlər yaşadır. Bizim rahat burada həyat fəaliyyətimizə təbii ki, mənfi təsirlər göstərir. Azərbaycan Respublikası dövləti Birləşmiş Ərəb Əmirliklərindən çox qəşəng əlaqələr qurub. Burada yəni ki, çox böyük işlər görür ki, Birləşmiş Ərəb Əmirliklərində olan Azərbaycanlılar burada rahat yaşasınlar. Təşəkkür edirik yəni, öz dövlətimizə. Dırnaqarası biznesmenlər burada iş qurub güya və Dubai banklarından küllü miqdarda pul götürüb aradan çıxmaq istəyirlər. Xahiş edirəm, belə şeylər düşünməyin, belə şeylər etməyin. Çünki birincisi bu sizin biznesinizi mümkün deyil inkişaf elətdirsin, hardasa mütləq qırılacaq. İkincisi də ki, bu bizim işimizə çüy soxur. Dövlət müəssisələrinə getdiyimizdə, bank məsələlərimiz olduğunda, hər hansı başqa məsələlər olduğunda dövlətlə əlaqəli, sənədlərlə əlaqəli təbii ki, problem yaşayırıq. Azərbaycan olmaz, bandır, blokdur və yaxud ki, hər hansı başqa bir problem. Çünki hər hansı bir özünü tanımayan insanlar burada belə bir problemlər yaşadıblar. Ona görə də Azərbaycan milləti olanda artıq bu bloklar, bəzi banlar, ona görə də biz işimizə burada sarvata salır və gedişatını zorlaşdırır. Və onun yanı sıra burada əvvəl yolun qırağından maşın rentekar götürürdün, Azərbaycan pravası ilə gedirdin rahat. İndi hal-hazırda onu da blok eləyiblər. O da hansısa şərəfli insanlar gəlib burada maşını götürür, məhv eləyir, dağıdır, tökür. Ona görə yəni biz bunu eləyiriksə, yəni bir günlük özümüzü düşünərək eləməyək. Gəlin hörmət eləyək, öz biznesinizə, öz gününüzə, öz saatınıza hörmət eləmirsinizsə, başqalarının işinə, gücünə, saatına, zamanına hörmət eləyin, zəhmət olmasa. Belə şərəfsizliklər eləməyin də, xahiş edirəm. Təşəkkürlər.